Gecə saatlarından davam edən yağıntılı hava şəraiti səhər saatlarında paytaxtın bəzi yollarında bir sıra çətinliklər yaradıb. Bu barədə Reala Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev bildirib. Əsasən çətinliklər Heydəliyev prospekti şəhər mərkəzi istiqaməti kənar yolda Qaraqarayev prospekti Həsənbəy Zərdabi və Ziya Bünyadov prospekti 20 Yanvar dairəsi istiqamətində Üzeyir Hacıbəyov küçəsində Bayıl dairəsində Şərəfzadə və Məhəmməd Füzuli küçələrində müşahidə olunmuşdur. Yollardakı mövcud vəziyyət səbəbindən təbii olaraq bütün istiqamətlərdə müntəzəm və ekspres xəttlər üzrə avtobusun intervalında da gecikmələr müşahidə olunmuşdur və elə bunu nəzərə alaraq sürücülərdən yollarda sürət həddinə əməl etmələrini, meteoroloji amilləri nəzərə almalarını və digər hərəkət iştirakçılarına qarşı anlayış yanaşmalarını xahiş edirik. Xüsusilə bu cür hava şəraitində avtobusun hərəkətinə maksimum dərəcədə şərait yaratmalarının zəruri olduğunu bir daha onların diqqətinə çatdırmaq istərdik.